mənim şikayətimə baxılsın. Ya baxılsın, ya da ki, mən özümü hansısa bir nazirliyin qabağında özümü yandırıb tökəcəm. Oğuz rayon Qumbağ kənd sakini Şahnaz Qafarova iddia edir ki, 2019-cu ilin fevral ayında Oğuz rayon məhkəməsində və Oğuz rayon dövlət yol polisi şöbəsində işləyən bir neçə şəxs onun yaşadığı evə basqın edərək qeyri-qanuni axtarış aparıblar. Şahnaz Qafarova iddia edir ki, basqın edənlər onun evində olan bir miqdar pulunu da götürüblər. Şikayətçinin sözlərinə görə hüquq mühafizə orqanlarına şikayət edərkən isə onun özünə hədə-qorxu gəlinib və təzyiq göstərilib. O iddia edir ki, polis şöbəsində işgəncəyə məruz qalıb. Ölkə rəhbərliyinə müraciət edən şikayətçi bu haqsızlığa son qoyulması üçün kömək istəyir. 2019-cu fevralın 14-də günorta saatlarında evə məhkəmə işçiləri basqın edib, evə gidənlər məhkəmədə çalışan Taliyə Əzizov, Nazı Abramova, qayda işləyən Orxan, Pərviz və digərləri. Evə axtarırlar ki, səs yazıları olmalı bu evdə. Onları tapmadıqda onlar mənə deyirlər ki, səs yazılarını verir, mən dedim, bilmirəm. Ev axtarırlar, evdən 7500 ABŞ dolları, 800 manat da Azərbaycan manatı. Evdən götürürlər, götürdüyü adamları gözümlə görmüşəm, bilirəm kim götürübdü. Bundan sonra biz getdik. Prokurorluqda şikayət elədik Avtandil Babayevə, şikayətimi götürmədi, belə götürmədi ki, dedi ki, sən onlardan şikayət etmə. Sonra göndərdilər bizi oğurluq kimi işimizi şöbəyə, şöbədə də Ramin Şükürov. Dedi ki, sən onlardan şikayət eləsin, sən başına oynayın. Mən yoldaşımla aralayıb, ona qarşı mənə təzyiqlər altında döyüb, işgəncələr verib, izahatımı dəyişdirdilər. Ondan sonra da Bakıda vəkillər, Cahangir Aliyev, Erşad Budaqov, Zaur, məni məhkəməyə, Şəkidə məhkəmə olan devirdə məni aparıb gedib, Nadir adında şəxsin evində giro saxladılar 13 gün. Sən məhkəməyə çıxmayasan. Məni olub-olmazın işgəncələri verdilər. Sonra da gətirib Bakının avtovağzalında tutulayıb, sən onlardan şikayət etsən, özünü ölmüş bil. Dəfələrlə məni şöbədə, prokurorluqda döyüb, işgəncələr verib, mənim verdiyim izahatların əksinə mənə başqa izahatlar yazdırıblar. Nə bilim, oğlumu hədəliyiblər, oğlum vaxtı ilə ölübdü, rəhmətə gedibdi indi. Mənə deyirlər ki, sənin oğlunu Osman öldürübdü. Amma halbuki öldürən adam mən bilirəm. Mənim oğlum onlar tərəfdən ölübdür. Onlar öldürdürüb mənim oğlumu. Başqa heç kim yox. Mən bilirəm bunu. Buna görə də bu iki günə kimi hara gəldim, məktublar yazılır, yazıram, şikayət verirəm, heç kəs şikayətimə baxmır. Hamı deyirlər, onlar dövlət məmurudur. Buna görə də Daxili İşlər Nazirliyi, Vilayət Eyvazovdan, Baş Prokuror Zakir Qaralovdan, bu, devlətin başçısı İlham Əliyevdən, Mehriban Əliyevdən xahiş edirəm. Mənim şikayətimə baxılsın. Məsələ ilə bağlı süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.